Expo mərkəzində 6-cı Beynəlxalq Xəzər Ətraf Mühit üçün Texnologiyalar sərgisi açılacaq. Sərgidə Azərbaycan, o cümlədən dünyanın aparıcı ölkələrinin dövlət və özəl qurumları təmsil olunur. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin dəstəyi, Caspian Event Organizer şirkətinin təşkilatçılığı ilə keçirilən sərgidə ekologiya və ətraf mühitin mühafizəsi və rasional istifadəsi sayəsində innovasiyalar təqdim olunacaq. Bununla bağlı keçirilən mətbuat konfransında Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Firdusi Əliyev bildirdi ki, sərgidə Azərbaycan və bir çox ölkənin tanınmış şirkətləri iştirak edəcək. Bu sərgi ekologiya və ətraf mühitin mühafizəsi sayəsində həm Xəzər, həm də Qafqaz regionlarında həyata keçirilən mühüm tədbirdir. Caspian Event Organizer şirkətinin icraçı direktoru Edward Stron isə dedi ki, sərgi iştirakçıların sayı əvvəlki illərlə müqayisədə çoxdur. İştirakçıların yaradan çoxu xarici ölkə təmsilçiləridir. Bəzi ölkələr, o cümlədən Çex Respublikası sərgidə milli stendləri ilə iştirak edəcək. Üç günlük sərgidə müxtəlif təqdimat və seminarlar da olacaq. Surxay Atakişiyev, Dilarə Səlim, Xəbərlər.